Xəbər verildiyi kimi işğaldan azad edilmiş ərazilərdə istehsal fəaliyyəti ilə məşğul olan sahibkarlara 2023-cü il yanvarın 1-dən 10 il müddətinə hər ay istehlak olunan kommunal xidmətlərin, elektrik enerjisi, təbii qaz, su təchizatı və tullantı sularının axıdılması xidməti tariflərinə uyğun ödənilən vəsaitin 20% məbləğində dövlət büdcəsi hesabına maliyyə yardımının göstərilməsi nəzərdə tutulub. Bununla əlaqədar sahibkarların maliyyə yardımı ilə bağlı müraciətləri elektronlaşdırılıb. Dövlət Vergi Xidmətinin İnternet Vergi İdarəsində New E-Taxes Govaz'da yeni elektron xidmət yaradılıb. Bundan əlavə, vergi ödəyicisinin elektron kabinetinin ərizələr bölməsində müvafiq müraciət forması da istifadəyə verilib. Qeyd edirik ki, vergi ödəyiciləri bu xidmətdən yalnız gücləndirilmiş elektron imza vasitəsilə istifadə edə bilərlər. Qeyd edək ki, bu məqsədlə Dövlət Vergi Xidmətinin İnternet Portalı İnternet Vergi İdarəsində yeni elektron xidmət yaradılıb.